Son zamanlar Erməni separatçılarının hətta onlara ərzaq daşıyan Rusiya sülh məramlarının kolonunun qarşısını kəsərək hücum etməsi diqqətdən yayımır. Separatçıların sülh məramlarına qarşı bu cür addımlarını nədən qaynaqlandığı isə maraq doğurur. Bəs görəsən, Rusiya tərəfi bu kimi təxribatlara qarşı hansı səbəblərdən göz yumur və heç bir əməli tədbir görmür? Mövzunu konkret.az-da şərh edən politoloq Əhəd Məmmədli bildirib ki, baş verən proseslər Erməni separatçıların narahat olduğunu göstərir. Separatçılar artıq hüquqların da onları qoruya bilməyəcəklərini anlayırlar. Ona görə də qanununa tabe olmağa və ya Azərbaycan ərazilərini tərk etməyə məcbur qalacaqlarını bilirlər. Artıq rəsmi Bakı da bu barədə xəbərdarlıq edib. Araiq Aratunyyan öz açıqlamasında bunu deyə gətirib. Qarabağdakı ermənilər ya Azərbaycana inteqrasiya edilməli, ya da rəsmi Bakının atacağı digər addımlara hazır olmalıdırlar. Digər addımlar dedikdə isə hərbi güc nəzərdə tutulur. Ermənilər xoşuluqla qanunlarımıza tabe olmasalar, o zaman Azərbaycan hərbi güc tətbiq edərək həmin əraziləri öz jurisdiksiyasına qaytaracaq. Ermənilərin son təxribatlarından sonra bu məsələ daha da aktuallaşıb. Palitoloq əlavə edib ki, rəsmi Bakı hər dəfə separatçıların hərbiçilərimizə qarşı hücumlarına səbirlə yanaşmayacaq. Bu məsələlərin birdəpəli həll yolunu tapmaq lazımdır. Əslində 1-2 saatlıq antiterror əməliyyatı ilə Azərbaycan silahlı qüvvələri həmin əraziləri öz nəzarətinə keçirə bilər. Biz öz ordumuzdan yaxın zamanlarda bu addımın atılmasını gözləyirik. ABŞ Dövlət Departamentinin sözçüsü Nate Price jurnalistlərlə keçirdiyi brifinqdə bildirib ki, ABŞ Ermənistan-Azərbaycan münaqişəsində vasitəçi deyil və Rusiyayla rəqabət aparmır. O qeyd edib ki, ABŞ hər iki tərəfin tərəfdaşıdır. Bunu əməldə sübut edib və sülhü təşviq etməyə çalışır. Price-ın bəyanatı təbii ki, diplomatik gedişdir. O, ABŞ-ın Rusiyayla rəqabət apardığını və vasitəçilik təşəbbüsü və yamandatı ələ almağa çalışdığını bəyan etsə, qəribə olardı. Ancaq burada məsələnin digər tərəfi, qeyri-diplomatik tərəfi var. Məsələ burasındadır ki, dırnaq qarası vasitəçilik statusunun tanınması, məsuliyyətin tanınması və ya üzərinə götürülməsi deməkdir. Yəni bir tərəf özünü vasitəçilikmi göstərdiyini bəyan edirsə, bu deməkdir ki, həmin mövqeləşdirmə kontekstində tərəflər arasında münasibətlərə görə də müəyyən məsuliyyəti öz üzərinə götürür. Abşın belə bir öhdəlik marağı yoxdur və bunun olmamasını bir neçə səbəbi var. Birincisi, Abşın geosiyasi rəqiblərindən olan Rusiyanın de yure məsuliyyət mandatına malik olduğu və bu məsuliyyətin kifayət qədər ağır və narahat iç olduğu bir məsələdə niyə məsuliyyəti öz üzərinə götürmək lazımdır? Əgər ondan geosiyasi rəqabətdə və Rusiyanın özü ilə qarşı durmada istifadə oluna bilərsə, niyə Rusiyanı o yükdən azad etmək lazımdır? Bu versiya nəzərdən keçiriləcəyi təqdirdə isə Rusiya Abşın siyasi şərtləri ilə nə vaxt razılaşa bilər? Lakin belə bir perspektiv yoxdur. Avaşın heç bir məsuliyyət daşımamasının digər bir səbəbi isə mürəkkəb qlobal vəziyyət kontekstində regional, çoxsəviyyəli və çoxvektorlu haldır. Təhlükəsizlik məsələlərində böyük məsuliyyət və bacarıq böhranı var. Buna görə də o, böyük böhran vəziyyətində bilavasitə teorema məsuliyyətin əhatə dairəsinə qədər kiçik olarsa, mövzunun çevikliyi bir o qədər çox olar. Qafqaz isə bu mənada ən mürəkkəb və çətin regionlardan biridir. Rusiya yeni səfərbərlik elan etməsə və xaricdən silah tədarükü dayansa, yaxın aylarda Ukraynədə hərbi əməliyyatları davam etdirməkdə çətinliklə üzləşəcək. Nəticədə Rusiya yeni ərazilər ələ keçirməkdənsə işğal etdiyi əraziləri özündə saxlamağa çalışacaq. aspolitika.info xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bunu ABŞ-ın Milli Kəşfiyyat İdarəsinin direktoru Avril Haines Senatın Kəşfiyyat Komitəsinin qlobal təhdidlərlə bağlı iclasında deyib. O, Rusiya-Ukrayna müharibəsinin tərəflərin bir-birinə yoğurmağa çalışdığı mərhələyə keçdiyini, hərbi üstünlüyün olmadığını bildirib. Rusiya Bakhmut bölgəsində müəyyən irəliləyişlərə nail olsa da, bu strateji hədəf deyil. Digər tərəfdən Rusiya ordusu şəxsi heyət və sursat çatışmazlığı, komandalanma xəttində disfunksiya, əsgərlər arasında tükənmişlik kimi bir çox problemlərlə üzləşib. Rusiyanın hərbi tiklərinin artdığını ifadə edən hansı qeyd edib ki, Rusiya prezidenti Vladimir Putin bu müharibə ilə ordusunun gücünü görə bilib və daha adekvat hədəflərə yönəlib. İxracı qoyulan məhdudiyyətlər və sanksiyalar Rusiyanın müharibədəki vəziyyətini çətinləşdirir. Xüsusən də onun silah sistemlərinin istehsalı üçün lazım olan xarici hissələrə çıxışını məhdudlaşdırır. Rusiya məcburi səfərbərliyə başlamasa və əhəmiyyətli silah-sursat tədarükü əldə edə bilməsə, qarşıdakı aylarda onun hücum əməliyyatları davam etdirməsi çətinləşəcək. Rus ordusunun bu il böyük əraziləri ələ keçirəyə qədər güc toplaya biləcəyini proqnozlaşdırmırıq deyə o bildirib. Hans bildirib ki, Putin zamanı lehinə çevirmək və Ukraynadakı strateji məqsədlərinə çatmaq üçün müharibəni uzada və ya müəyyən müddətdə fasilə verə bilər. Ukraynada qarşısında böyük maneələrin olduğunu bildirən Hans, Kiyev rəhbərliyinin itkilər nəticəsində bütün ehtiyat qüvbələrini və texnikalarını döyüş bölgəsinə aparmaq məcburiyyətində qala biləcəyini deyib. Çin və Rusiya arasında əlaqələrin dərinləşdiyini bildirən Hans, Çin-Köyq arasında münasibətlərdə müəyyən məhdudiyyətlərin olduğunu və bu əlaqənin NATO müttəfiqliyinə bənzəyər bir əlaqəyə çevrilməyəcəyini bildirib. Biz onların münaqişədə Rusiyanı dəstəklədiklərini görürük, ancaq onu da görürük ki, Çin verilən yardım səviyyəsindən getdikcə narahat olur və artıq bunu ictimaiyyətə görünməyən şəkildə etməyə çalışır. Hans qapalı iclasda verilən yardımın təfərrülatlarını açıqlayacağını bildirib. ABŞ Müdafiə Nazirinin siyasi məsələlər üzrə məvsini Colin Cahill ABŞ Konqresində dinləmələr zamanı bildirib ki, İranın nüvə bombası yaratmaq məqsədi ilə lazım olan uranı əldə etmək üçün 12 gün lazımdır. Onun sözlərinə görə, prezident Tramp nüvə sazişindən çıxanda belə bir fürsət üçün İranə 12 ay, bu gün isə 12 gün vaxt lazımdır. ABŞ rəsmisinin sözünə istinad etsək, həqiqətən bu zamanın 12 gün və ya biraz daha çox və ya daha az olduğunu söyləmək çətindir. Həkim belə bir bəyanat əlbəttə ki, tamamilə mücərrəd ola bilməz. Bu bəyanatlar göstərir ki, İran növbə dövlətinə çevrilməyə çox yaxındır. Nüvə İranı şübhəsiz ki, Qafqaz, Yaxın Şərq, Fars Körfəzi, hətta Mərkəzi Asiya da daxil olmaqla tamamilə yeni bir region müəyyən edəcək. Məcazi mənada olsa belə, nüvə İranı tamamilə yeni dünya demək olacaq. Ha belə belə bir İranı yeni dünya nizamının Rusiyanın hücumundan sonra növbəti ciddi dırnaq qarası çatı kimi müəyyən etmək olar. Təbii ki, bu məcazi nisbi qiymətləndirmədir, lakin İranın nüvə silahına malik olması şərati fundamental. Hətta inqilabı təsiri göstərəcək. Bu hal şübhəsiz ki, müəyyən zəncirvari reaksiya demək olacaq. Bir sıra ölkələr haqqı olaraq təhlükəli vəziyyət barədə xəbərdarlıq edəcəklər və sözzüz ki, hərbi əməliyyatlar məntiqi işə düşəcək. Bu baxımdan yeri gəlmişdən Ermənistan da Azərbaycanın diqqət mərkəzində olmalıdır. Bakı mütəmaadı olaraq Metsomar avtomat elektrik stansiyasının məsələsinə qaldırır. Təbii ki, bu təhlükə barədə çağırışlar yeni deyil. Bu məsələlərlə bəlkə də təkcə sırp bu istiqamət çərçivəsində baxmamalıyıq. Həmçinin onların altında daha böyük bir riski görmək lazımdır. Artıq faktdır ki, İran nüvə silahını əldə etmək üçün Ermənistandan kritik nüvə elementləri əldə edib Və bu təhlükəli əməkdaşlıq əks istiqamətdən texnologiya transferinə çevrilə bilər. Təbii ki, həmin şəraitdə nüvə silahı baxımında mövcud olan siyasi və hərbi siyasi problemlər genişlənəcək. Bu zaman tinç nüvə proqramı belə çox mürəkkəb siyasi prosesləri və belə desək, beynəlxalq legitimliyi sual altına alacaq və tinç nüvə proqramından imtina edən Ermənistana qarşı Azərbaycan təbii olaraq güclü hərbi siyasi müttəfiqlər taparaq əməliyyatlara başlamağa məcbur olacaq. Əlbəttə də Bu bir qədər də uzaq olmayan hadisələrin ehtimal olunan ssenarisidir. Hər bir halda Azərbaycan bəlkə də bu gündən kifayət qədər ayıq-sayıq öz siyasətini inkişaf ettirərək vaxt itirmədən bu ssenariya, onun mümkün təsirlərinə qarşı çıxmağa və buna cavab verməyə hazırlaşır. Gürcüstan hökuməti qeyri-hökumət təşkilatları və siyasi müxalifətin etiraz dalğasına səbəb olan xarici agentlər haqqında qanun layihəsini geri götürüb. Buna baxmayaraq müxalifət etirazları dayandırmayacağını bəyan edib. Bu isə o deməkdir ki, qanunun ləğvinə baxmayaraq Gürcüstanda müəyyən gərginlik dalğası yayılmağa başlayıb. Maraqlı olan onun hansı səviyyəyə çatacağı və bu yolda nələrin baş verə biləcəyidir. Gürcüstanın sabitliyinin Azərbaycan üçün vacibliyindən danışmağa ehtiyacı yoxdur. Rəsmi İrvan isə Gürcüstanda kifayət qədər incə vəziyyətdə olan odun üstünə yağ tökmək və qeyri-sabitliyi qızışdırmaq düşüncəsindədir.